bile kalsın. Ahsap Zeynallı ev 11. He burada. Öğüt oyalı pizza. He bir de Gülçistir'im ayda yoldaşımla yiyecektik. Misal sana dediğim ekip ustanı çağırıp kombinim. Ne yiyeceğim ya beni? Bir dakika çok özür istedim. Belki kombiden başınız çıxa. Bir dakika çekeceğim. Valla konuşuyla su basırıp yabır olacağım. Hanım vaxtım yok diye başım çıxır ama vaxtım yoktu. Bir dakika bir dakika. Valla çok çekmeyecek. Bir dakika gel gelin de. Gel gel. Bayağıdan bağlamışam. Hanım bir dana suyu açarsınız da. Bağlayın, bağlayın hanım, suyu bağlayın. Bu ne şişman? Ay! Vallahi çok sağ olun. Siz olmasaydınız ne yiyecektim ben? Hanım çaya ne ihtiyaç var ya? Ben gelin de tələsirəm. Yox, yuxarı gelirsiniz. Soğuklar ya size. Çıxarım da köynəyinizi. Pizzalar soyur, müştəriler göz. Hanım, hara getdiniz? Götürün gelin bu köynəyi. Götürün. Hanım. Ben gedim, tələsirəm. Yox, hara gedirsiniz? Siz bugün mənə o qədər yaxşılıq elədiniz ki. Valla ərimin eləmədiyini elədiniz mənə. Ərin eləmədi, hə? Maraqlı. Fantaziya yaşayırsan, hə? Bunun şiləminə zada bax, hə? Kasmanım. Misal eləmə, xaş eləm, oğlum. Saxla! Mən kaska dedim, mən takmadım, hə? Sən kaska istədin, mən takmadım, hə? Sən mişka istədin, maşa medvedin mişkasın. Mən onu geyindim də, sənəsində. Misal. Saxla! Səhv paşaq. Qardaş, hə? Qardaş. Mən buna 5 illiyimizdə sürprizi hazırlamışam. Bu da sənə mən sürprizin, hə? Gəlin sərə! Gözləyim də. Baxın, deyək, hala, siz mənim sürprizim, bu da bunların sürprizi. Deyək, mənə kaska fantaziyası yaşadırlar. Mən dərdimi kimə deyim, hə? Mən kimi deşik-deşik edeyim, hə? Gözləyin gəlləmiz, gözləyin. Görürsən, gələr, necə bir-birinə xəyanət edirsə bən insanlar. Amma mən heç vaxt xəyanət eləmərəm. Çünki mən sevdimsə, sonuna qədər sevirəm. Nə deyirsən, Eysan? Yavər? Cövər, bildiyin kimi deyil, icazə ver açıq deyəm. Mən sənə inanmışdım. Cövər, Cövər. Ay, Cövər. Nə Cövər, Cövər, ya? Akvalan gəst. Yandıracam kimizi. Hə, yandıracam kimizi də. Hə, gələ qardaş, gəl yandıracam. Ay, qardaş, deyək, izah eləyəm. Nə izah eləsən? Səni mən yandırıb külübü balkonuna atacam onsuz da. Gəl yandır, qardaş, sən bunu yandır. Bir dəqiqə dayan da. Görə bu kimdir, nəsi deyil. Danış görmə! Şərəfsiz, ləyaqətsiz, alçaq mənəviyyatsız! Qardaş, mən də öyləm. Çox, çox üzr istəyirəm. Hə, yaxşı deyil, bəli. Hə, yox, bu qonşudur. Görsən sənə görə. Şərəfsiz, ləyaqətsiz, bir namus! Bir qeyrət, bir qeyrət. Bir qeyrət! Hə, bir sal, görürsən, bir sal. Çəkmə, mən bu gedən onsun nə vaxtı qaralamışam. Girmədiyi blok qalmayıb, əhləmizdə. Deməli, hə. Aa, qardaş, mən... Sən... Oğlum! Aa, qardaş, mən pizza gətirənəm! Nə? Pizza gətirəm? Pizza? Oğlum, maraqlıdır. Digə, digə. Pizza gətirən sənə? Pizza gətirən də az bu? Pizza gətirən? Tanıysan az bunu. Uy, hə, bizə pizza gətirəndir. Pizza gətirən nədir? Tanıyıram, hə? Ay, sal, tanıyıram, hə? Mən qoş, indi olur da, indi kişinin başına iş yəyir. Ay, nətər olur, deyə görəm orada. Əzimi də əmək çəkərdi sanırsın. Hə, problem yox, çəkir. Çəkirsiniz? Bəli, bəli, bəli. Yandıracaq özümə! Yandırım, məllim, mən yandırım. Ay, kişi, hə, lazım, bir dəqiqə. Hə, bir sual, bir dəqiqə deyəm, bax, qardaşım, sən, mən sən kim adam da öyləm, mən bu ləkəni yaşaya bilmərəm. Sən öyrəşmiş adamsan. Hə, ver görüm, bura, kişi. Nə deyir az bu? Öyrəşmiş adam da, nə deyir az bu? Hə, tam mən yandırıram, cətə, yandırıram, Hə, bir dəqiqə dayan! Xanım, zəhmət olmasa danışın da, mən axı pizzada aşanam. Hələ də pizza deyib əsəbləşdirir məni. Qardaş, sənin evində kombin xərəb neçə vaxtı, düzdür? Hə, düzdür, nədir? Həyat yoldaşı səndən xahiş elə ki, onu düzəltdir, düzdür? Ola bilər. Mən bugün pizzanı gətirəndə məndən xahiş elə ki, bir dənə kombiyə baxın. Burada skripka çalan qız da mənim sevgilimdir. Hə, bu nə tut bir dəqiqə? Hə, bu nə də? Hə, sizdən özün yandıra olmaz, Allahım da, özün dəqiqə. Bir dəqiqə deyən səndə, səndə, hə. Eşdirsiniz, mənə pulumu verin, mən çıxım gedim. İşim başımdan aşı, tez edin. Xırdan var. Yox, mən də xırdan da gəzir.
Tüpürüm sizin pulunuza. Gördün. Teşekkür ederim. Gördün mü ben de sözleri işittim. Sen de konuş o videonu sildi sen Allah ayıptı zaman bak. Yok hiç çekmirdim o ya konuş öyle bir elime saklamıştım. Rahat olma. Azar bak şu abamı geleyim ben. Hep şimdi sen. Eşek pizza. Üstü of öyle de pizza değil ya. Çık abama. Gelin. Məllim, sən Allah heç kimsin mənim ödənişim elə skripkanın arındasın benim, qadanam sən. Nə ödəniş, nə ödəniş? Mən burada dıngıldatmırsan yalandan. Mən xoşuma gəlməmişdi sən. Xoş gün görmüşsən burada. İddət də var, heç kimsin benzin aparmışsın. Bas bari ha. İddətdən var, mənim özümü yandıran lazımdır, Allahın olsun. Bu nədə belə? Şəhir, yaxşı da. Undurmaz bir gün ol. Undurmaz bir gün. Bu yaddan çıxacaq. Qapı dörür. Sən Allah, sən xoş gün desən, əyləş xahiş edirəm. Mən gedib özümü açacağam. Yaxşı. Of. Araş komisar sağmışdır. Sağmışdıq. Amma yarım saat tez gəlsənin daha maraqlı olardı. Qulaq as. Acılığın var, pizza var. İçməyənə var.